Salam. Sizi bugün şəhərdə gördüm. Şəkildəkindən çox daha gözəlsiniz. Üzr istəyirəm, narahat etdim. Salam, sağ ol. Deyəsən içərsiniz. Gəlin bu gün qonağım olun. Alov, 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 alov. Allahın salamını da almışsan. Qəşəng sənə. Bugün sizi gördüm. Sağ olun. Yazılanlara fikir verməyin. Sizi qısqananlar hər zaman olacaq. Üzr istəyirəm, narahat etdim. Cavab yazarsan, kim nə deyir desin, qısa geyinmək yaraşır sizə. Bu arada salam. Nə əcəb sizin kimi gözəl bir qadının sevgilisi yoxdur. Ölürəm də səndən ötürü də. Bilirəm, siz mənə cavab yazmazsınız, sağ olun. Xanım, maşın lazım olsa deyərsiniz. Niyə cavab yazmırsan, hə? Niyə dartırsan öz? Ürək, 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 ürək. Səndən görüşək bəlkə gözəllik, hə? Çox cavan görsənmişsiniz, maşallah. Üzr istəyirəm, rahat etdim. Mən canlı şəkil at da. Komentinizi gördüm, fikrinizi çox bəyəndim. Ora yazmaq istəmədim, bura yazdım, sağ olun. Ora Malakandakı yer deyil. Bu mesajı görüb mənə yazmayanı.